Nigar xanım yeni mənzilində xoş, şirin günlər yaşamaq diləyi ilə evinə konfetlə gəlmişdi. Mənzildə yaradılan şərait isə ürəyincə idi. Necə də olmasın, axı düz 27 il idi ki, Laçından məcburi köçkün düşərək Sumqayıtda bir tikiliyə pənah gətirib. Burada yaşayış isə yaşanmadan izah olunmaz. Şəraiti budur ki, pisidir, azın-azaqlı idi. Bu evlər belə idi, köçəndə. Bəli, bəli, belə də olur. 3 gündür ki, bizə püşkətmə yolu ilə ev verilir. Sevincimin həddi hüdudu yoxdur. 14 aylə qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin ayırdığı maşınlar vasitəsilə yeni mənzillərinə köçdülər. Üzlərinə açılan bu qapı isə onlar üçün tək yeni mənzilin deyil, həm də yeni həyatın qapısı oldu. Hazırda Abşeron yaşayış kompleksinə köçürülmə başlanıbdır. 40-a yaxın ailə artıq köçürülübdür. Dövlət Komitəsində yaradılmış komissiya tərəfindən və işçi qrupu tərəfindən məcburi köçkünlərin ən ağır vəziyyətdə yaşayanları seçilibdir və onların bura köçürülməsi prosesi artıq davam edir. Yaşayış kompleksində 792 nəfərlik məktəb binası tikilibdir, 140 nəfərlik bağça tikilibdir. Ərazidə uşaq meydançaları və gördüyünüz kimi parklar tikilibdir. Bütün yaşayış üçün lazım olan bütün infrastruktur qurulubdur. Bugün köçürülmə zamanı 14 ailə köçürüldü və amma bugünə kimi 40 ailə köçürülübdür. Qəsəbə 1001 ailə üçün nəzərdə tutulubdur. Qeyd edək ki, ağır şəraitdə yaşayan məcburi köçkünlərin yeni mənzillərlə təmin olunması işi davam etdirilir.